Aleyküm selam ve Allah'a berekatuhu. İnşallah grup üzvlerinin yani haşiyle demeli kadın meselesinden bağlı olan mevzuya toxunacağıq ve demeli mevzu da kadınlarla bağlı olan yani kadınların aylık hastalıkları yani ay başı ile heyzle bağlı olan meseledir ve inşallah ki aşağıdaki meselelere toxunacağıq. Yəni heyz qanı adəti üzrədən bir neçə gün, hətta bir neçə həftə artıq gələrsə, heyz vaxtında bitir, tam təmizlənmə izlənəndən, qusul alınandan bir gün sonra qan yenidən gəlir. Pozuntu baş verən zaman heyz bir neçə gün fasilə verə-verə heyz qanı gəlir. Bu zaman hər dəfə qan kəsildikdə qusul alınırmı? Heyz bitdikdən sonra təmiz qan gəlirsə, namaz gedir və biraz gecikdirilir. Dəstəmaz anında görülür ki, heyz olub. Bu zaman heyzdən sonra həmin namazın qəzası qılınır mı? Qusül gecə alınıbsa, işə namazı mütləq qılınmalıdır mı? Qılınmalıdırsa, qılınmasa gəl günah sayılır mı? Sübə yaxın qusül alınarsa, işanı qılmaq lazımdır mı? Bəzi bacılar heyzin bitməsi nədir bilmirlər. Heyzin bitməsini ailədə bilmirlər. Heyzin bitməsinin əlaməti nədir? Bu mövzu, yəni bu bəndlər barədə inşallah bu mövzunu inşallah danışacağıq. Əvvəla heyz Allah Subhanahu Taala'nın Adəm övladının qızlarına verdiği, yəni bir sınaqdır. Və bu hamiləlik istisna olmaqla və həmçində müəyyən yaş həddinə çatdıqdan sonra istisna olmaqla bütün qızlarda bu hər ay baş verən bir əlamətdir. Və onun da özünün xüsusi iyə malik, xüsusi rəngə malik və xüsusi qatlığa malik, yəni qanı var. Yəni heyz qanının həm özünün xüsusi, yəni qanı var, xüsusi iyili qanı var. Və həmçində rəngi də çirkin qara rəngə oxşar bir rəngdir. Və həmçində qatılığı da belə deyim, damar qanından, istihaza qanından fərqli olaraq qanın özünün də qatılığı digər qanlardan da fərqlidir. Və bu üç əlamət heyzin, yəni əlamətləridir. Və onun başlanğıc müddəti, yəni qız uşaqlarında buluğa çatmaq həddi deməkdir. Və bu bəzi dövlətlərdə 8, 9, 10, bəzi dövlətlərdə 10, 11, 12 və bəzi dövlətlərdə 13, 14 yaşında ola bilir. Yəni bu da həmin dövlətdə iqlimdən asılı olaraq qız uşaqlarının buluğa çatma, yəni başlanğıcıdır. Və heyz olan zaman deməli nə namaz qılınır və nə də ki oruc tutulur. Amma heyz bitdikdən sonra isə həmin fərz orucunun qəzası tutulur, amma həmin qılmadığı namazların isə qəzaları qılınmır və bu Allah Subhanahu va Taala'nın bu ümmətin qadınlarına verdiyi bir, yəni rəhmətdir. Və aşağıdakı deməli məsələlərə gəlincə isə, deməli heyz qanı adəti üzrədən bir neçə gün, hətta bir neçə həftə artıq gələrsə, ümumiyyətlə alimlər heyz mövzusunu fiqhdə ən ixtilaflı mövzulardan, yəni birini sayırlar və həqiqətən də çünki bu barədə qadından qadına fərq olduğu üçün, yəni konkret bir rəyi, bir məsələ üzərində dayanmaq da biraz çətinlik yaradır. Deməli, əgər heyz qanı adəti üzrədən bir neçə gün, hətta bir neçə həftə artıq gələrsə, əgər bir neçə gün adəti üzrə artıq gələ bilər və bu gələn ayda bu cür olarsa və buna fəqihlər deməli aylıq yəni xəstəliyin, yəni ay başı xəstəliyin və ya da heyz qanının yer dəyişməsi kimi bunu əlamətləndirirlər. Əgər bu bir neçə ay belə olarsa, deməli artıq bu yerini dəyişir. Amma bir neçə həftəyə gəlincə isə alimlər deyirlər ki, heyzin deməli ən qısa müddəti bir gün ola bilər. Ən maksimum müddəti isə 3-15 gün.
Ən qısa müddəti bir gün, ən maksimum müddət isə 15 gün olur və bu da İmam Şafii başqa məzhəb alimlərində rəyidir ki, heyzin maksimum müddəti 15 gün olur və ən minimum müddəti isə bir gün olur. Amma o bir neçə həftə, yəni 3-4 həftə ola bilməz. Çünki o halda o həmən qadın baxsın ondan gələn qana. Əgər orada heyzin əlamətləri yoxdursa, o zaman artıq onda o istihazə qanıdır. Və həqiqi mənada da qadınların bir çoxun bu barədə yəni cahildirlər. Yəni bu düzgün deyil. Yəni bunu bilməməkləri xatadır, yanlışdır. Və onlar qoy təbabətdən açsınlar, oxusunlar ki, heyz qanının əlaməti, rəngi, iyi, qoxusu. Yəni bunu bilməlidir. Çünki bu hər ay bunların başına gəlir. Və burada da səhlənkarlıq eləməz. Yəni qadından hər çıxan qan heyz qanı demək deyil. Yəni qadından nifas qanı çıxa bilər, qadından heyz qanı çıxa bilər və qadından istihaz qanı çıxa bilər. Aydındır. Deməli, heyz qanı məlum məsələdir. Heyz qanı özünün deməli xüsusi iyi, xüsusi görünüşü və xüsusi qatılığı var. Bu heyz qanıdır. Və nifas qanı isə uşaq dünyaya gəldikdən sonra deməli ana rəhmində qalan qalıqların çölə tullantısı, çıxıntısı deməkdir. Və bu da hər günü gündən rəngi, qanın qatılığı, iyisi və rəngi yumşala-yumşala gəlir. Və o da maksimum 40 günə təmizlənə bilir. Və bunu da hamı bilir ki, bunu heyzlə qarışmaq mümkün deyil. Çünki o, uşaq dünyaya gəldikdən sonra dərhal baş verir. Və bu 40 gün, maksimum 40 gündə uzanır. Amma istihaza qanı isə o heyz qanından və nifas qanından fərqli olaraq rəngi açıq və qatılığı olmayan və xüsusi kobud iyi qoxusu olmayan bir qandır və bu da istihaza qanıdır və bunların ayrı-ayrı hökmü də var. Yəni, heyz qanı ilə nifas qanı gəldikdə namaz qılınmır, amma istihaza qanı gəldikdə isə namaz qılınır. Sadəcə Allah Rasulü sallallahu aleyhi və səlləm deməli, səhv etmirəmsə Hubeyşin qızı Fatiməyə məsləhət eləyib ki, istihaza çoxlu gələn qadın o deməli, zöhürü əsrə bir qüsl alıb namazları birləşdirir, məğribə işəyə qüsl alıb namazları birləşdirir və sübhə ayrıca qüsl alıb namazları birləşdirir. Ya da ki, hər namaz üçün ayrı-ayrılıqda yunub təmizlənir və sahabə qadın da deməli, iki namazı birləşdirib bir qüsl almağı daha yüngül hesab edib onu qəbul edir. Yəni, istihaza bu halda namazı tərk eləmir və dediyimiz formada Allah Rasulunun söylədiyi kimi iki namazı birləşdirib bir qüslə namazın qıla bilər. Çünki fiqdə başqa rəylər də var. Amma bu rəylərdir, alimlər bunu daha mötəbər, daha üstün, yəni rəy sayırlar. Və ona görə əgər qadında bu heyz qanı bir neçə həftə davam edirsə, bu bir neçə həftə heyz qanı ola bilməz artıq və hökmən onun iyinə, onun rənginə, onun qatılına baxsın və ayırd eləsin. O heyz yoxsa istihazadır. İstihaza olan zaman bəli namaz qılınmalıdır. Heyz olanda isə bəli qan namaz qılınmır. Həmçində heyz vaxtında bitir, tam təmizlənmə izlənəndən qusul alınanda bir gün sonra qan yenidən gəlir. Belə halda deməli nə eləməli? Yəni deməli heyzin vaxtı bitir və qadın qusul alır və qusul aldıqdan sonra isə sabah yenidən qan gəlir. O sabah yenidən, yəni qan gələndə qadın baxmalıdır. Deməli qan əgər onun adəti üzrə vaxtında kəsilibsə, deməli qusul aldıqdan sonra sabah üçün gələn qanın əlamətdən baxsın. Əgər orada heyzin əlaməti yoxdursa, deməli o da artıq istihazə namazıdır. Amma yox, onun adəti üzrədən bir gün və ya iki gün tez bitibsə və o da elə bilib ki, artıq təmizlənir, sonra sabah üçün yenidən qan gəlirsə və bu bəli həmən heyzin qalıqları ola bilər. Çünki onun ümumiyyətlə müddəti bitmədiyinə görə o yenidən heyz qanının davamı ola bilər. Amma yox, müddəti vaxtında bitibsə və qusul alıb və bir gün sonra qan gəlibsə, o artıq heyz olmaya da bilər. Hökmən onun rənginə, iyinə, qoxusuna, qatılığına baxmalıdır. O istihaza da ola bilər.
İstiyaz olanda namaza qılır, amma heyz olanda isə namaza qılmır. Həmçinin deməli, pozuntu baş verən zaman heyz bir neçə gün fasilə verə-verə heyz qanı gəlir. Bu zaman hər dəfə qanın kəsildə qüsul alınırmı? Deməli, əgər qadın deməli, heyz vaxtı müddətində və qan davamlı deyil, ara verərək kəsilir, gəlir, kəsilir, gəlirsə, bu zaman onun heyz müddəti boyu olduğuna görə, o müddət ərzində olduğuna görə o qüsulu almır. Çünki onun hələ heyz deməli vaxtıdır, müddəti bitməyib və ona görə ola bilər ki, ara verib, qan ara sıra gəlir, ara sıra dayanır və bu da onu aldatmasın. O belə halda namaz qılmır və qüsul da almır. Çünki hələ onun heyzin vaxtı bitməyib. Ona görə müddətinin tam bitməsini gözləsin və tam müddəti bitdikdən sonra isə qüsul alsın və namazını qılsın. Heyz bitdikdən sonra təmiz qan gəlirsə, deməli heyz bitdikdən sonra təmiz qan gəlirsə, bu artıq əvvəl söylədiyimiz kimi istihaza qanıdır və bu halda o namaz qılır. Əgər o istihaza qanı onda ara sıra gəlirsə, yüngül formada gəlirsə, o qüsulü vacib eləmir, sadəcə o batan yeri yuyur, təmizləyir və namazını qılır. Amma yox, möhkəm formada gəlirsə, sürətli formada gəlirsə, o zaman artıq deməli Fatimə radiyalan hədisində olduğu kimi o deməli iki namazı ikisinə bir qüsul alır, birləşdirir və ikisinə bir qüsul alır, birləşdirir və yalnız sübhə ayrıca qüsul alıb birləşdirir. Yəni heyzdən sonra təmiz qan gəlirsə, bu namazın tərki deyil, namaz hökmən qılınmalı, çünki bu istihaza qanı sayılır. Namaz girir və biraz gecikdirilir. Dəstəmaz alınanda görülür ki, heyz olub. Bu zaman heyzdən sonra həmən namazın qəsası qılınırmı? Deməli, əgər qadın tutan ki, zöhr namazı girir birdə və o dördün yarısına kimi qılına bilər. Bu saat birdən dördün yarısına kimi o zöhrün öz vaxtıdır və qadın birdə deyil, 2 saatdan sonra istəyir namazı qılsın, yəni işi ilə bağlı olaraq. Və saat 3-dür hələ, əslinin girməyinə bir 40-50 dəqiqə var və artıq dəstəmaza gedənə görür ki, artıq bundan heyzi başlayıb, o artıq heyzin vaxtını gözləyir və heyz bitdikdən sonra isə o həmən o namazı qılmadığı, fərzi qılmalıdır yoxsa yox, səhih budur ki, qılmır. Çünki o, o müddət ərzində zöhrün girdiyi vaxt boyunca o namazı qıla bilərdi, o onun şəriətinə icazə verib və qılmadığına görə də o yenidən qəza onu eləmir. Çünki o namaz o müddət ərzində şəriət ona qılmağa icazə verib. Yəni, zöhrü birdən dördün yarısına kimi qıla bilər və o da birdə yox, üçə kimi uzadıb və üçdə deməli, heyz olubsa, təmizlənəndən sonra isə həmən qılmadığı zöhrün qəzasını qılmır. Çünki o, onda qəza sayılmır. Onun şəriətin icazə verdiyi vaxtda onu uzatmışdı və bu da onun üçün icazəlidir və ona görə də onu qəzasını geri qaytarmır. Və həmçində əgər deməli zöhürü əsrə birləşdirəcəkdirsə, yəni səfərdə olmasa da belə yerli olduğuna görə yenə də o təmizləndikdən sonra zöhrün qəzasını eləmir. Çünki şəriət zöhrünün əsri məğrum edir işanı, hətta yerli adamlar üçün üzürlü səbəblərdən birləşdirməyə icazə verir. Deməli, buna görə də bu qadın heyz alandan sonra həmən qılmadığı namazın qəzasını qılmır. Növbəti məsələ, qüsül gecə alınıbsa işə namazı mütləq qılınmalıdırmı? Qılınmalıdırsa, qılınmasa əgər günah sayılmı? Deməli, qeyd elədi ki, şəriət üzürlü səbəbdən hətta yerli adam üçün zöhnlə əsri və məlum işanı bir-birinə birləşdirməyə icazə verib. Deməli, əgər qadın deməli, işə namazı və ya da işə namazından bir saat sonra artıq heyzdən təmizlənibsə və o qüsul alır və qüsul alan kimi o məğriblə işanı qılır. Çünki o vaxt ərzində məğrib işə bir-birinə birləşdirilə bilir. Ona görə qadın əgər işə namazından sonra təmizlənibsə, o həm məğribi, həm də işə namazını qılır. Əgər qılmırsa, bu artıq bəli, günah daşıyır. Çünki onun boynunda artıq vacibdir. Əgər sübhə yaxın qüsul alınarsa, işanı qılmaq lazımdırmı? Və ümumiyyətlə, işa namazının dar və geniş vaxtı var.
Dar vaxtı onun, yəni əfzəl vaxtı gecə yarısına qədərdir. Amma geniş vaxtı və yaxud da zəruri vaxtı isə sübh namazı gələnə qədərdir. Yəni bunu bir çox fəqihlər də, həm də məzhəb alimlər də qeyd ediblər. Və bu baxımdan da əgər qadın sübhə yaxın təmizlənibsə, əlbəttə ki, daha yaxşı olardı və həmçinin ixtilafdan çıxmaq üçün daha yaxşı olardı ki, qadın o vaxtı, hətta sübhə yaxın təmizlənibsə belə, deməli, məğriblə işanı qılsın. Çünki məğriblə işə bir-birinə birləşən namazlardır. Və əgər sübhə yaxın qusul alıbsa, yaxşı olar ki, həm məğrib, həm də işanı qılsın. Deməli, həmçində mövzu, məsələ budur ki, bəzi bazılar heyzin bitməsi nədir bilmirlər, heyzin bitməsini ayırd edə bilmirlər, heyzin bitməsinin əlaməti nədir? Və biz əvvəlcədən qeyd elədik ki, ümumiyyətlə bu məsələ qadınlarla hər ay rastlaşdığı məsələ olduğu üçün hər bir qadın bu heyzin əlamətini, heyzinin başlanmasını və bitməsi müddətini bilməlidir. Çünki o, onun ibadətinin bağlı olan məsələdir. Yəni, yaxşı olar ki, bəli, o, əgər günlərini unudursa da belə, özü üçün bir dənə dəftər tutsun və orada başlanğıc günlərini orada qeyd eləsin. Məsəl üçün, ayın hansı günlərində onda başlayır, o hansı günlərində bitir. Çünki deyə bilərsiniz ki, bu nədir ki, mən onu dəftərə yazım, amma bu ibadətdir. Bu ibadətdir və o da, siz buna görə də sorumlu olacaqsınız. Ona görə, əgər siz onu yadınızda saxlaya bilmirsinizsə, əlbəttə ki, yazmağınız daha yaxşı olardı ki, siz də hər ayda hansı günlərdə başlayır və hansı günlərdə bitir. Və əlbəttə ki, heyzin qanının əlamətini bilməkdən ötəri, hətta belə bu dərsə qulaq asıb yenə də başa düşə bilmirlərsə, yenə də o qadın həkimlərinə müraciət eləsinlər və qadın həkimi konkret olaraq onlara əyani olaraq göstərsin. Yəni göstərsin, isbat eləsin, başa salsın ki, heyz qanının əlaməti ilə digər qanın əlamətinin fərqi nədir? Ki, qadın da bu zaman əlbəttə ki, həm heyzin başlanmaq vaxtında qanının rəngini, iyisini, qoxusunu, qatılığını bilsin və həmçində bitəndə də, heyz vaxtı bitəndə də artıq bitdiyi əlamətləri bilsin ki, çünki bu məsələ onun ibadətinə məşğul olan, yəni bir məsələdir. Yəni bu onun ibadətidir. Bu onun ibadətidir və bu heyz olanda qadına müəyyən əməllər olmaz. Məsəl üçün yoldaşın yaxınlığı və s. Və həmçində müəyyən ibadətlər olmaz. Ramazdır, orucdur, bunlar olmaz. Quran oxumaqdır, bunlar olmaz. Və bu heyz başlama bitmə müddəti sanki qadının ibadət olan həyatında bir rol oynayır. Yəni o müəyyən ibadətlərin edilməsinə maneədir. Ona görə bəli, hər bir qadın bu məsuliyyəti dərk eləməlidir, bilməlidir. Ona görə çalışmalıdır ki, bilmirsə də belə bu məsələdə səhlənkarlıq eləməsin. Bu məsələdə səhlənkarlıq eləməsin. Hər deməli qadından çıxan qana heyz qanı verib namazı tərk eləməsin. Və bunun üçün də hər xəstəlik ucbatından ondan istihaza qanı çıxırsa ailənin namazı tərk eləməsin ki, mən heyzim. Yəni, ailənin heyz olmaq olmur. Heyzin ən qısa müddəti dediyimiz kimi bir gündür. Ən maksimum müddəti 15 gün ola bilər. Və bir gündə heyz ola bilər, 3 gündə, 4 gündə, 5 gündə, 7 gündə. Amma aylarla heyz olmur, həftələrlə heyz olmur. Ona görə bəli, bu məsələdə səhlənkarlıq eləmək lazım deyil. Və biz də ümid edirik ki, hər bir qadın bu məsələdə savadlanmağa çalışsın, çalışar və bilmirsə öyrənsin, getsin o qadın həkimlərinin yanına və onlar onlara əyani olaraq heyz qanını və nifas qanını və həmçində istihza qanını onlara başa salsın və əlamətlərin onlara desin. Çünki hər bir qadında ayrı əlamətlərlə gəlir. Məsələn, qadın var ki, onda heyz başlama vaxtında qarın nahiyəsində ağrılar, sancılar baş verir və bəzilərində başqa vəzilərdə şiş əmələ gəlir və ya sinə vəzilərində şiş əmələ gəlir, ağrı əmələ gəlir və bəzilərində belində ağrılar əmələ gəlir. Yəni, hər bir qadında o bir cür yəni əlaməti göstərir. Ona görə yaxşı olar ki, qadın hər dəfə heyz olanda bu əlamətlərə diqqət etsin, yetirsin, fikir versin buna.
Çünki bu onun ibadəti ilə bağlı olan məsələdir. Ona görə biz Allah Subhanahu taala, Allah Subhanahu taala hər bir qadın məsələdə elmli eləsin, savadlandırsın və bu məsələləri öyrənməkdə səhlənkarlıq eləməsinlər. Çünki bu onların ibadətləri ilə bağlı olan məsələlərdir. Allah sonra bizə işi faydalanır.